Yolun 8-də, axşam saatlarında Kür çayında batan 1998-ci il təvəllüdlü Şirməmmədov Məhəd Elxan oğlunun məyiti Fövqəladə hallar Nazirliyinin kiçik həcmli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin dalğıç axtarış qrupu tərəfindən tapılaraq çıxarılıb və aidiyyəti üzrə təhvil verilib. Eyni zamanda, həmin ərazidə batan 2006-cı il təvəllüdlü Fəttahov Həmzə Arif oğlunun axtarışları davam etdirilir. Qazax rayonunun 1-ci Şıxlı kənd ərazisində Kür çayında batan şəxslər Aslanbəyli kənd sakinləridir.